Sıradakı sujetimiz isə illərin problemi sayıla bilər. Bakı ətrafı kəndlər və qəsəbələrdə kanalizasiya problemi. Bilmirəm, heç özüm neçənci dəfədir bu məsələdən danışıram, neçənci dəfədir bizə müraciət olunur və biz bu müraciət əsasında məsələyə işıq salmağa çalışırıq. Bir reportajı izləyək, ardınca telefon bağlantımız da olacaq. Uzun müddətdir bu küçədə yaşayırıq. Nə kanalizasiyamız var? Söhbət Abşeron rayonu Qobu kəndindən gedir. Kənddə heç vaxt kanalizasiya xəttinin olmadığını deyən vətəndaşların bununla bağlı döymədiyi qapı qalmayıb. Bilmirik niyə, kimə müraciət edirik, bizim sözümüzə bəhəm verən yoxdur. Bakı ətrafı kənd və qəsəbələrdə yaşayan əksər vətəndaşların həyat yan sahələrində şambu deyilən bu cür kanalizasiya quyularını görmək mümkündür. Bəli, kanalizasiya xətti olmadığı üçün vətəndaşlar müxtəlif yollara əl atır. Hətta çirkab suları bu cür yollara, küçələrə axdanlar da var. Evin suyları zadı hamısı camadın həyatına axır. Qonşular narazılıq eləyir. Kanalizasiya yoxdur, su, çıxış yeri də yoxdur suyun. Həyatda quyular qazmışıq, quyular tez-tez dolur, maşın çağırırıq, hamısı puldur. Bir həftədən 10 gündən bir dolur, hər dəfə 30 manat. Ayırırıq kuxnanın suyunu, yola bıraxırıq demək, hamı yola bıraxır. Burada da, orada da hamı yola bıraxır, qonşularla narazılıq olur. Abşeron rayon Qobu kəndində olmayan kanalizasiya xəttinin izi ilə gəlib çıxdıq Abşeron rayon Masazır kəndinə və bizim qarşımıza belə bir su hövzəsi çıxdı. Hansı ki, bu nə göldür, nə çaydır, nə dənizdir. Kanalizasiya xətti olmayan vətəndaşların çirkab suları axtaraq yaratdığı göl məçədir. Bir nəfər adamın kanalizasiya saxır bura. Bir 10 gün bundan qabaq, bax bu uşaq bax düşüb ora, bura qədər suyun içinə. O oğlan da onu çıxardıbdır. Pandemiyanın bu vaxtında nəvələrim çölə çıxa bilmir. Yayda bundan da betər olur. Sakinlərin uzun illərdir davam edən problemi ilə bağlı Masazır kənd inzibati ərazi dairəsi üzrə nümayəndəliyinə getdik. İcra nümayəndəsinin mavini Nazim Ramazanov deyir ki, hazırda həmin süni su hövzəsinin qurudulması mümkün deyil. Çünki ona görə ki, ora kollektorlar qoşulur və oradan həmin o deyilən çirkab sular oradan vurulur kollektorə kanalizasiya xəttinə gedir. Biz bununla bağlı olaraq Azərsu Açıq Səhmdar Cəmiyyətinə müraciət etmişik, layihələndirilib. Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayli isə deyir ki, hazırda nəinki Qobuda, Masazırda ümumiyyətlə Bakı ətrafı ərazilərin böyük əksəriyyətində kanalizasiya infrastrukturu qurulmayıb. Amma gələcəkdə hər bir qəsəbədə mərkəzləşdirilmiş kanalizasiya şəbəkəsinin qurulması baş planda nəzərdə tutulub. Ümumiyyətlə baş planda hövzə prinsipi əsas götürülüb. Abşeron yarımadası ümumilikdə 14 hövzəyə bölünüb və bu hövzələrin hər birinin əhatə etdiyi ərazilərdə həm şəbəkənin, həm də tulan tutamcəsi qurğuların tikintisi və baş plana əsasən Ələtdən Tavsunqayıta qədər 11 ədəd yeni tulan tutamcəsi qurğunun tikintisi və yenidən qurulması nəzərdə tutulur. Eyni zamanda təxminən 7000 kilometrə yaxın kanalizasiya kollektorlarının və şəbəkələrin tikintisi planlaşdırılır.